Autizmli bir uşağın anası olmaq, bu hər gün yenidən doğulmaq kimidir. Hər kəs ana olmaq çətindir deyir, amma mənim analığım biraz fərqlidir. Mənim dünyam səssiz baxışlarla danışmağı öyrənməkdir. Bir söz üçün aylarla gözləmək, bir sarılma üçün günlərlə ümid etməkdir. Başqaları üçün adi olan şeylər bizim üçün bir bayram kimidir. Övladımın gözlərinin içinə baxanda sanki bütün kainat dayanır. Hər gün qapını yavaş-yavaş döyürəm. Bəzən açılır, bəzən isə bağlı qalır. Amma mən o qapının önündən heç vaxt getmirəm. Bəli, yoruluram. Bəzən gecələr hamı yatanda sakitcə ağladığım olur. Görəsən gələcəkdə necə olacaq deyə düşündüyüm anlar çoxdur. Amma sonra o kiçik bir gülüş gəlir və bütün qorxularım susur. Mənim uşağım fərqli deyil. O sadəcə dünyanı başqa cür hiss edir. O səsləri daha dərindən eşidir. İşıqları daha parlaq görür. Sevgini isə sözsüz anlayır. Mən də onun dilini öyrənirəm. Toxunuşların dilini, baxışların dilini və səbrin dilini. Mən güclü ana oldum. İstəmədən, məcburən, amma sevərək. Çünki onun hər kiçik addımı mənim üçün böyük bir möcüzədir. Əgər bir gün bizi küçədə görsəniz və o fərqli davransa, bilin ki, biz mübarizə aparmırıq. Biz sadəcə öz yolumuzla gedirik və inanın, bu yol sevgi ilə doludur. Autizm bizim hekayəmizin adı deyil. Bizim hekayəmizin adı sonsuz sevgi, səbir və ümiddir.